Hamı salam dostlar, bugün oyunun adı yadından çıxdı ya. Neyse, yorumlara oyun adını yazaram, onu oynayır. Oyun adı neydi ala? Roketlere ait bir şeydi, onu bilirim. Demek bu bizim roketimiz. Ne yazıq biz indi? Aha, tostoran. Gedək deməli bunları təmizləyək tostoranla. Tozlara bax ala. Basıb saxlayacağım, sonra bir-bir basacağım belə. Valla bir-bir basmaymış ha. Ha, so. Demali tostoranla tozları yığırıq burada. Külmül var bura, təmizləyək. Doldu, nə da, sunka da doldu. Tostorana bakın. Neçə ilin tozu vardı tostoranda. Hələ işləyir. Deməli bunu bura verəcək. Burada bir şeyləri qurcalayacaq. Buna. Gözdə yox, ona yox, buna. Deməli benzin ver də. Ha, verdi, verdi. Şu. Bayaqdan əlləşirəm orada. Deməli ondan sonra buna azmacağa basıram. Ala otur, otur, otur. Qaçdı. Tosturanı da götürəcək. Oh my god, uçurur. Wow. Ha, hələ bu? Hələ bu? Ala dala gəlsə roketini. Nəyə basmaq? Reset. Ha? Ha, bu reset də bildim. Deməli tostoranı götürək nə? 13 manat verdi. Shop yeri hani? Nədir? Bu gem, gem ondan da nə bu roketdir. Bizə tostoran lazımdır. Bu nədir? Ha, tostoran. Təzə tostoran aldı, qara rəngdədir. Mübarək deyim yenə. Yorumlara mübarək deyir, iyi yazarsınız, gözləyirəm. Ha, bu da bir-bir yığır. Mən niyə aldım bunu? Mən bu tostoranı niyə edirəm onda? Bu bədbəxt də bir-bir yığır ki. Ha, biraz tez-tez yığırlar. Kimsə uçur. O roketin altından gəlir. Baxım ikinci sumka nəticədir. Uy, nə nə? Mənim 3 matım var ya. Mənim yerim hani? Hə, oradadır. Deməli yenə yüklüyürük bura. Zırt. Doldur hamısı. Buna basa. Nə bas? Ah, aya, vay, qoyma. Özü ora şey eləyəcək, şey elədi onu ora. Sonra buna. Sonra nəyə? Boya. Boya. Olmadı. Tez ol. 2-3 metr yolu uçmaq lazımdır. Görsən özüm getməsəm roket getsə nə olur? Uç getdi ya. Oy nənə. Onu mən əlimlə nələ ona qədər qaldıraram da. Nəyinə lazım dayı? Belə roket olar mı? Deməli neçə manat? 16 manat gedək də sumka alay. Az toz yığır bu. Bu nədir? Camal o qədər güclüdür bundan gedir. Mənə də çək özü və. Get. Deməli bu neçə tutur? Axay 2-ci yüzdür. O 50 tutur ala bu. Məzələni isə. Deməli silib süpürə üzücük. Bu nədir? Aaa, orada özü avtomatik eləmək var imiş. Mən tutuyam ala. Beyin işləmir məndə. Sözü somursun orada tostoran kimi. Deməli dolar yavaşlaş, kömürü də təmizdiriyor, bir şey qalmıyor. Qutarır. Bizim sunqa partlayıram. Doldura bilməz onu. Doldu, sövdürə bilər onu.
Ya bildim de sen fena elinde vuray. Bu ne adı? Basma. Demek bunu pışıldat bura. Gidelim biraz da toz alay burada, tostları anay da. Kimse gene uçsa hazır aşağı. Oba. Hara kadar gider o görəsi. Allah o boyda rotet ki hara qalxdı. Öl yerə gedim. Utanım utan. Heç özümü demirəm, mənim roketim heç uçmur. Mənim roketim öz halı yoxdur uçmaya. Demani, bunları vur ora. Artık qəşəng bir pul qazanmanın vaxtı gəldi, düzdür. Yüklə gəmiyə. Sonra gəmidə yüklə yuxarı. Gəmos da bir şey uçan döyürü. Mırta fırladı bizi. Hala otur. Vay. Ha oturdu. Postadan da götür. Getduq benzinimiz baxayara. Oba oba. Süper uçurur. Bayaqçından yuxarı. Bayaqçından çox uçdum o deyim. Bayaqçının roketi bədbəxtçilikdir. Utancaq bir şeydir. Aa bu nədir parkur. Oba. Yeah boy parkur. Bunun qutası nə verəcək görəsən. Qəşəy bir pullanatdan verə. Super diza perfect. Bu az qalmışdı düşəm aşağı. Qutarmalıyam bu parkur. Xeyr yoxdur 2-3 nəfərdən mənlə bir yerdə burada gəzirlər. Franlar özləri üçün. Ah, tez ol. Az qalır. Oo, gəldim. Mənə nə verdi indi bu? Oo, 702 manat pul verdi. O izi bir roketdən zatdan alım. Yox, roket nə yərəm, tostoran. Dimaq 100 manat tostoran dövrə sumkada nə? Tost sumkası. 500 manat tost yox. Deməli 75 bu. Tostoran gəl buraya. 100 manat tostoran. Baxın mənə tostorana ağ rəngdə. Ağ duyuna nə deyə bu? Hə, bu bozmasam şeydir. Bir dənə də roket deməli. Oy, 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 oy. Roket nə qədər bağlı? Onda buna. Hə, siz kürtəz ol. 2-2 yığırız da süper. Bu səfər daha da yuxarı qalxacaq. Hə, roketimə bax, 2 səviyyə, oba, canavar, video gedir, hə, gedirmiş. Kimsə gün uçur. Bu uçur. Bu hara qədər uça bilər? Bu hara qədər uça bilər, o, bax hələ. Çoxdur ki, uçmayacaq, onsuz da birazdan dayanacaq. İnanın, mənə birazdan dayanacaq, çox uçan deyil. Mənlə eyni yerə uçduyalım. Hala bırax postranı. Bu nədə ola? Ged özümü skinin dəyiş, bu nədir? Malı oxşayıram. Na, siz süpür. Somur rəvvü. Mənim rankım neçə 196, o izi bir. Süpər. Bildiyimə görə təzə roket alanda sürəti daha sürət daha çoxdur yoxsa sürəti biraz fərqlidir. Elə bil indi mən ikinci roket aldım. O birinci roketdən biraz sürətli olduğuna görə 100 benzin vırsam da bura ondan daha çox uçacaq sürətli gedir deyə. Amma 150-dir. Deməli ikinci buluda qədər çıxma şansımız var. Restart'a basmamışam mən. Roketi baqa girib ala. Otur getdi tostor ana. 2 1 Oh my god çaşdım respawn. Yuppi 2 Yuppi yuppi 20 speed 25 diyen.
Abi iki yere kadar geldim. Pulu biraz çok verdim ama diyeceğim. Abi birinci vakit neydi? Ben iniciydi. Bu parkı tersine gidip hemen pul yapabilirim. Düşün yok suyum hemen bana. Bakak hala. Böylece. Bu ne mahnı da lan? Allah da bilmedi. Ne heyf oldu. Neyse ikinci roketi almayacağım. Gidip sumka alacağım. Tostlardan onsuz da yaxşıdır. Bilsin bayağı gidip sumka alacağım. Ne? 1000 manatı diye bu. Bundan da neçə duru 120. Baskaza getdik. Somur. 2-2 somura somura bunu neçə dəfəyə qutarar bu. Deməli 60 dəfəyə tapsın. Deməli bayaqdan yığırıq 600 so super. Qəşəng pul gələdi. Sonra buna, oradan buna, oradan da tez ol. Gedir ye. Biraz okudun lan. Sen kadar önemli değil. O da almalı değil. 25 tane tutuldu ya. Hoppa hoppa. Bunlara bak gelir. İkinci yere kadar çıkma. İkinci yere ha oradan. Görsən çıxa bilərdi. Benzin əslində çatacaq kimi görünür də çatar inşallah. Çatdı süper hala. Olay hatta keçdik də ikinci yerə. Qəşəng oraqdana bilərəm ikinci yerə tam. Necə yerə dayandım ola? Oy. Hoppa hoppa. Neçə manat? Zibil 2000 istəyirdim bu qədər gəldi. Hayda həm tostdan həm bundan alacaqdım. Niyə bu qədər atlandım hala mən? Valla bu nədir? Nəyə girdim mən? Vay sizin mən nəyə girdim? Səfçüf yerə rəlimi ilişdirəm. Buy Çığ Bu necə keçmək lazımdır? Necə gözlüsünüz bunu keçməyi? Nəhayət ki gəldi. Oh Allah şükürlər olsun. Palama be. Əccəm verdi yala. Buy Wow, deməli mən roketi dala qaytarım bir dənə. Qayt dala. Cəmlə nə edəcəm? Cəmlə nə alacam? Nəyi artıra bilərəm? Nə edə bilərəm cəmlə? Deməli mənə tostlar lazımdır. Lazım gəlsin. Oh my god. Çok pahalı lan. Al geçsin. Süper. Saniyede 4-4. Allah. Çok tez yükler lan. Sadece kısaca gidin bir tane. Min. Yığım. Hələ promoy burdan onu yüküsən bura bassan geçsin. Bu nədir? Bu nədir? Bu nə idi mən elədim?
nə olacaq? Və onları dəyişdirdin. Bir şeylər olacaq. Axı 31 ilə gedirəm gözlə. Hala 13 imiş ha, kör gözlərim mən. Deməli 1000 manatımızı yığdıq. Gedə bir dənə tostoranın arxalığını alay. Yağla 200 tutur bu. Əlimlə bassam daha sürətli şeydir, yox, həmin şeydir. Baxma ya. Ya əlimi vuranda dayanır, gözü gəlirsin, hə bildim. Mixay qutardı ki. Deməli bunu da doldurduk. 200 getdik. Bir dənə də belənsinə 600 yığıb bir dənə roketdən bu nədir? Cəmlə nə ilə gedir? Aldım. Nə oldu indi? Deməli roketlərin qiymətinə baxaq elə. Məndə budur. Mən bunu yox, bunu o üzü yox, yox, gözlə. Hala mən elə 1000 manatı, 1000 manatlığı alsam yaxşıdır. Yox, yox. Onsuz desən 400 yuxsuyu bəsdür, 1000 manat gəlib çıxır. Nə tez qutarır hala? Getdik. Ay, həlvi çək. Həlvi çək. Gətdi. 30 400 benzin gibi bastı qaza. Yox. Yuhu, gedirik. Haralara çıxıb gəla bil. Gəlib çatır yora demə olar ki. Şu oyunda aşağı düşə bilərik. Bayaqdan da yığıram. 1000 dənə yığdıq. İndi gedə bilərik. Hətta burada speed var, buna da basım. Biraz sürətli gedək. Sonra bu. Sonra da bu. Yeni roketimlə bir yerdə gedirik. Çıxa bilsəm inşallah, hə çıxdım. Aa, bir dəqiqə. Basmamışam. Şu hala getdik. Uçuş başlayır. 30 man gedir bu. Hə, pisdir. Benzin də mindi. 3-cü yerə çataroy deyə fikirləşirəm. Hətta biraz dirəsi, bəlkə 4-cü yerə çataroy yalan. 4-cü yerin hədiyəsini götür, sonra altdan 2-ci, 3-cü yerin hədiyəsini götür. Düş aşağı. Roket yox, arxalıq alacaq. Nə necə deyim ona da. Kapasda yeri var, belindəki ondan.
Tostlarım olsa yaxşıdır, 4-4 yedir. Bəlkə ki olsa tostlarım alarım, olsa 5000 yıxsu, yıxsu. O bir hala, yox çatamayacaq yuxarı. Amma bura çatdım, onu bilirəm. Yuxarı çatamayacaq. Bu qədər 5000 verdi, yala. Bu nədir? Təzə yer. Uzay üstü. Bu nə? Koda hardan öyrənə bilərəm mən? Kodu hardan öyrənəm alam? Bir sudan baxıb öyrənərəm kodu. Olsa bura bir yaxa da gələ bilirim. Neyse, atlanır aşağı. Dünya düşürür, getdi. Öz beyzindən. Çora çıxdırma lazım. Rokete kayıtlar dalar. Demak. İkinci roket deyəsən 4000 də ala bilirəm, almayacağım. Tostoran, hanı tostoran? Buna al. 2500 də buna. Min yüz əlimdə qaldı, yalan. Baxma nə bilirəm, bura. Ha, bu 5000 yox, bunu çatmıyorum. Dedim bəlkə pul çatdı, dedim heyif getdi ya, bu tostoran yuvalı onu alırdı. Getdi ya, 250 indi bundan doldu. Özü hər dəfə 5-5, süper. Bir dənə də min elə süy, əlim üstünə dayandı. Bir dənə də min elə süy, süper, yeni roket. Sonra o roketlə bəlkə biraz direksən, dördüncü yerə çıxa bilərəm. Çünki o uç 35 nə gedəcək, bu 30 nə gedir, o 35 nə gedəcək. Yüklə, yüklə, yüklə. Bunu tostoran özündən güclü bir. Evet, o, özündən özlə. Haratlandı o, hara getdi o. Göyə uç deyildi ki. Ha, orada diyor ya. Adam atlandı o, itdi. Oo, roketə bax hala. Bu çoxdan oynayırmış. Sıradaca alacağım roket o da oradadır. Orada durup sarı qanatdır. Bunu min edib gəlirdi. Dedim min bəs eləməz. 1250 doldurdum. Ondan sonra roket 35 ilə gedir. 30 ilə gedir, 35 ilə gedir. 3 ilə oynamışsın orada. Bir de yes basıram. Bunlar yoktu ki hesab. Hop. Hop. Haydi atlan rokete. Getdi. Uçuş hazır. Getdi be. 1175 manatım da var onsuz da. Yani buradan da kazanacağım pulla. Təzə roket %100 ala bilərəm. Başqası da uçur. İndi alovun gördüm, buradan keçdi. Buna bax, hə. O cür roket orada qalır. Mən uçuram, mən getdim. 38 ilə uçuram özü də. %25 sürəti açdım, bax ona görə, süper. 38 ilə uçuram, bir də 1250 ilə. Benzinimiz indiliyi vardı, çata bilərik deyə fikirləşirəm. Uzağa bir şey qalmıyor və çata bilərik. Çatarıq da, hə? Ha, roket başqası çatar. Çatması çox pis olacaq. 100 qaldı, 100 yəni 150. Hayda, hayda, yok çatamadı ya, heyif oldu, bilsem 1500 olur oğlum.
O kadar çok şeydi ki 8000 verdi. Oy da yeni roket hakikaten alındı. Ekran böldüm, gücüne çatmadım. Çürüyü al aşağı. Wow, getdirik. Çok pis çakılacağım yere. Oh, tezden buraya çıktı. Teleport var ya, teleport hiç basmıyor. Demeli sıfırla doy. Yeni roket, yeni roket. Son bir tane uçuş eliye 10 mini roket alacağım. Olsa 250 yıksam 10 mini elemeye bize bastı. Hatta 500 yığım ama. Siz süper, hayda süper süper. Allah. Doldu. Teleporta basarak bu kapıramı yok. Hop. Çöpü içir ya bura, içir ya bunu. 250 ne kadar yırttır ola. Desen çöpün biri 500 dolar takmıyor ya. Bak hala yarısı gelir özü. Yok 500 olmaz, 400 dolarmış, 400. Haa çöpün biri 400 tutar. 400-350 belense bir şey. Yeni uçuşa hazırlaşıyoruz. Buna yok, buna hop. Getdik. 4. roketi almak için 4. yok olabilir, 5. 5. roketi almak için uçuşa geçiriyor. 50 benzinler. 30 ile gideceği bu. O bursa deyorsan 40 ile gideceği. Bu saniyede neçə benzin yandırır hala. Orada girip bakabilir mi? O saniyede de sen 50 benzin yandırır. O bursa. Ala bu hansı dil? O 500 benzinden buraya kadar rahat çıxır bu roket. 2000 verdi yüzde. Uçur aşağı. Ah kayıp düşmüştüm kartdan. Şimdi yazır bayağıdan buraya. Mən hara düşdüm? Təsəvvürlə VIP'lerin içine düşmüşüm. 10, 15, 20, 40, 50. Al bunu. Son o roketle bir tane uçuş eləyək 250 benzinle. Baxaq roket hara kadar uçacak. Süper olar. Hala doldu. Bunu yükle. Bunu da roketi geri götür. Sonra bu. Sonra bu. Roketi ne zaten zaman hadi gel. Necə oturmaya fikirleşirəm mən roketi. Məzələnsiz o roketi necə oturum. Aa, basma şey var burada. Ah, 250 buraya kadar uçtu. Çok da bir şey duydu ama acım uçtu. Roketi geri getirey. Hop. Bakım hele. Bir şey bir şey alabilmiyoruz ya. Yok, bunu satmıyorum. Bu 5000'dü. O da olsa bahadır. Neyse dostlar, bugünkü videomuz bu kadar. Kanala abone olup bu videoya like etmeyi unutmayın. Sağ olun.